Salam, hər vaxtınız xeyir olsun, hörmətli xanımlar və bəylər, uca millətim, mən sizi Vidadi İskəndərli YouTube kanalında salamlayıram və hər kəsdən kim bugünə qədər üzv olmayıb, mən xahiş edərdim ki, kanala üzv olsunlar, qoyun bizim səsimiz, yəni birgə səsimiz bütün dünyaya çatsın, qoyun bu kriminal, quldur, bandit, şərəf və ləyəqəti olmayan İlham Əliyevin Azərbaycan xalqına, xalqının daha doğrusu başına gətirdiyi oyunlardan millət bilsin. Ona görə ki, nə qədər ki biz susqun olacaq, nə qədər ki biz dinməyəcəyik. Dədəsi Görbəcör Heydər Əliyev və ümumilli asimilasiya olmuş kürdlər Azərbaycan xalqını məhv etmək istəyirlər. SSR dövründən Rus imperiyasının əsas məqsədlərindən biri Azərbaycanda bu milləti, Azərbaycan türklərini məhv etmək və yer üzündən silmək olmuşdur. Və 1969-cu ildə hakimiyyətə gələn şərəf və ləyəqətsiz Heydər Əliyev son 50 ildə Heydərizm bu xalqı məhv edir. Xalq pərəm-pərəm olub. 12 milyon xalqın 5 milyonu Azərbaycanı tərk edib və hər gün təkcə mənə 100-200 yaxın insan müraciət edir ki, necə kömək edə bilərsiniz ki, demək, biz Avropaya qaçıb gələk. Budur məsas məqsəd. Ümumilli killir, ulu göndər hələ o vaxtı demişdi ki, Azərbaycanda kasıb insan qoymayacaq qalsın. O vaxtı biz bunu məcazi mənə də başa düşürdük. Elə bilirdik ki, Heydər Əliyev deyir ki, yəni hamı varlı olacaq. Sən demə əksinə, o Quran-ı kərimə and içib ki, kasıb insan qoymayacaq. Yəni hamısı məhv olacaqdır. Mən sizə çox bir maraqlı bir məsələ qoymaq istəyirəm. Xahiş edirəm, baxın, bax burada un şəklidir. Bugün ayın 4-üdür. 4 yanvar 2002-ci il tarixdə. Unun 37 manata artıq qalxması barədə məlumatlar toplanıldı və TikTok-dan sizə kiçik bir belə deyək, məlumat vermək istəyirəm. Yumruq göstərmiş. Demişdir ki, bu yumruq elə belə yumruq deyil. Bu dəmir yumruqdur. İndi İlham Əliyevin dəmir yumruğu ilə əlaqədar yaxın insanların mənə göndərdiyi mesajla tanış olun. Salamünaleyküm qrup əhli, Allah işiniz davam edilsin. Dəmir yumruğu niyə görsədi onu qaldırmağa, hədə deyirdi də və dəmir yumruğu. Qoyacam təpəvizən hər şeyin qiymətini qaldıracam. Valla mən hal-hazırda rayon yerində millət valla qan ağlayır. And ol Allaha millət çöküb əki. Kənd kəsər, kimisi yuxudan durur. Səhərin gün orta yer, gün ortası nə bilim, axşam yiyir. Nə zulüm yaşayır cəmaat bir dəqiqə. Belə şey olar, bu nədir, bu hara gedir, hara aparır bizi bu. Düz verdi də, bu yumruq elə belə qalxmır. O vaxtı rəhmətli demişdi də, bir dənə kasıb qoymayacam qala. Haqqına demişdi. Yaxşı olar, inşallah nar ağacından zadından yiyib yaşayacaq bu cəmaat. Koldan kossam, nə zulümlar çəkilər millətə. Heç niyə yaxın durmalıdır. Hal-hazırda mən maqazindən gəlləm. Vallahi billahi elə çöktürdülər ki, mən maqazində. Un 37 manat. Birdən-birə o boyda un qalxar. Bu nədir? Qalimbay girdi. Nədir bu? Nə məsələdir bu? Özü harada yiyilən şey var. O toçqadan da ki, zəif toçqamızdan qoydu bu. Allahın rəhmi gəlsin bu cəmatı. Vallahi. Bax belə, əzizlərim, demək, hər gün demək olar ki, mənə informasiyalar gəlir və yaxud da informasiyalar ötürür ki, Vidadi müəllim, neyniyək, Vidadi müəllim, neyniyək. Mən öz çıxış yolumu artıq bir neçə il, hətta 2003-cü ildən başlayaraq demişəm və yenə də deyəcəm. İlham Əliyevi bu və yaxud da digər formada, yəni, İlham Əliyevin hakimiyyətini və o quldurları
İstər fiziki, istər mənəvi məhv etməsək və Azərbaycanda normal bir dövlət qurmasaq, bu millət ölümə məhkumdur. Daha bundan artıq nə deməliyəm mən? Nə etməliyik biz? Bildiniz siz, dünən yox sayınlarım, demək əslən imişildən olan Çavuş Elxan Əvəzli 4 nəfəri qətli yetirdi. Və bugün də məlum deyil ki, səbəbləri nədədir? Niyə? Bu günlərim erməni və azərbaycanlıların sərhəd zonasında, yəni ermənilərin azərbaycanlılar yaşayan sərhəd zonasında aspetrollar açılır. Özü də qiymətlər Azərbaycandakından daha da ucuz ermənilər üçün. Mən indi sizə müraciət edirəm. Mən yeni ildə müraciət etmədim, çünki mən hesab edirəm ki, Azərbaycanda yeni il deyilən bir anlayış yoxdur. Dünya Azərbaycanlıların həmrəylik günü deyilən bir şey yoxdur. Hansı həmrəylik danışmaq olar ki, millətin üzr istəyən 5 milyonu pərəm-pərəm olubdur. Mən yaşadığım şəhərdə 35 ailə var. Bir-birinə salam vermirlər. Ona görə yox ki, kimsə kimləsə acığı gedir. Ona görə ki, hamısı, belə deyək, asılı bir vəziyyətdədir maddi cəhətdən. Almaniyana, Qalandiyada, Amerikada, artıq bütün azərbaycanlılar, belə deyək, bütün dünyaya səpələnirlər. Yaxşı yadımdadır, Görbəcor Heydər Əliyev 1996-cı ildə Rusiyada təhsil almış hüquq fakültəsini qutaran insanlarla o vaxtki Lenin sarayında, indi Görbəcorun adında olan sarayda bizi yığdı və fikir verin. O bilirdi ki, Rusiyada təhsil almış uşaqlar Əbülfəz Elçibəyin dövründə geri qayıdıblar və öz cinayətinə, hansı ki 1978-ci ildə fərman vermişdi konstitusiya zidd olaraq ki, kimin atası demək hüquq mühafizə orqanlarında işləyir, kimin atası ticarətdə işləyir, kimin atası harada işləyir, onlar demək hüquq fakültəsinə girə bilməzdir. Və fikir verin, bu adamın biciyinə bizi topalayır, atın ki, mən bunu bilə-bilə etdim. Mən bunu bilə-bilə etdim ki, səfələnsin azərbaycanlılar bütün SSR-yə və orada lobbiçilik yaratsınlar. Yəni, demək istəyirəm ki, bu şərəfsiz öz etdiyi qanunsuzluqlara da qanunluq don geyindir. Bəs neyə niyək? Mən Polaz Həşimovun anasının qarşısında baş əyirəm. Fikir verin, o ananın gücü çatmır. İlham Əliyevə müraciət edir ki, Zakir Həsənov onun oğlunu qətlə yetirmişdir. Amma anam bilmir ki, qatilin ən böyüyü İlham Əliyevdir. Qatilin ən böyüyü quldurun İlham Əliyevdir. Dövləti Heydər Əliyev korrupsiya üzərində qurdu. Mən dəfələrlə bu sözü təkrar etmişəm və deyirəm, bəzi insanlar korrupsiya sözünün mənasını bilmirlər. Korrupsiya dövlətdə oturan insanların biri-biri ilə əlaqəyə girib dövlətin, xalqın əmlakını talamaqdır. Başa düşürsünüzmü korrupsiya nədir? Korrupsiyanın subyekti dövləti idarə edən şəxslərdir. Vilayət Eyvazovdur, Kamran Əliyevdir, Əli Nağiyevdir, İlham Əliyevdir, Fuad Ələsgərovdur, icra başçılardır və s. Korrupsiya bu deməkdir. Korrupsiya böyük bir xəstəlikdir. SSR kimi bir dövləti korrupsiya yıxdı. SSR kimi bir nəhəng bir dövləti və İlham Əliyev də yıxılacaqdır. Bugün o yumruq görsədir. O dəmir yumruğu ailənə görsətsən necə olar? Nə qədər istəyirəm onu təhqir etməyəm? Nə qədər istəyirəm onun ailəsinə işim olmasın? Yenə də məcburam. Özü məcbur edir ki, biz deyək, sənin elə dəmir yumruğun varsa dəmir qeyrətin də olsun da. Mən sual verirəm sənə, dəmir qeyrətin də olsun da. 20 ildə arvad bir yanda, 15 ildə qızlar bir yanda. Mən sevinmirəm ki, sənin uşaqlarının, qızların boşanıblar. Yox, mən ondan uzaqam. Ancaq sən gör nə qədər şərəf və ləyəqətsiz adamsan ki, öz törətdiyin cinayətlərə arvadını da, evlatlarını da şərik etmişsən və gələcəkdə sənə ittiham verilən də sənin qızlarına da, oğluna da, arvadına da ittihamı məhz sənin törətdiyin cinayətlərə görə veriləcəkdir. İndi mən buradan xalqa müraciət edirəm. Bilin, anlayın, gücsüzük, bəli, kimin üçdə bir, kimin beşdə bir, kimin on üçdə bir,
İlham Əliyev məhv edir də gəlir 94-də bir, 95-də bir o monçuları mənəm mənəm deyənləri. Bir də buradan istəmirəm onu Tahir Kərimdə adlandıran Milli Məclisin belə ilə şərəf və ləyəqəti itirmiş bir deputatı. Dünənlərin çıxışına baxıram Milli Məclisdə. İlham Əliyevi tərifləyir, quruluşu tərifləyir. 1993-cü ildə parlamentdə fahşi arvaqlar kimi, fahşi arvaqlar kimi qışqırırdı ki, Heydər Əliyev gəl, səndən özümü intihar edəcəm, güllə vuracam. Bu 22 ildən sonra deyil, işsiz qaldım. 22 ilə nə ilə dolandım bəs, ey qeyrətsiz, şərəfsiz. Mən sənə sual verirəm, Tahir Kərimli. Sən dünənlərin Milli Məclisə çıxış edib, İlham Əliyevi tərifləyirdi ki, gözəl quruluşdur, mən onu müdafiə edirəm. Çünki sən yaltaq, şərəf və ləyəqətsizsən, məhz Azərbaycan Xalq Cəbhəsinin dövründə, Əlbəz Elçivənin prezidentliyi dönəmində hakimiyyət ona görə yıxıldı ki, sənin kimlərinə vəzifə verildi. Mənim yaxşı yadımda da Əlbəz Elçivəyə sənə sual verdi. Artıq prezidentlik dönəmindən sonra səndən soruşdu ki, de görüm, hüquq nədir, sən bilmədin. Bax, onda Əlifəz bəy dedi ki, bu mənim böyük tapsırımdır ki, hüquq sözünü bilməyən bir məhkəmə işçisinə gətirib Ali Məhkəməyə sədir təyin etdik. Mən Tahir Kərimini yaxşı tanıyıram. Hələ müstəqillik dövründə qabaq İsmailədə məhkəmə işləyirdi. Təsadüfən mən İsmailədə işləyəndə Talıstan kənd sakini Ağa Səlim dayı var idi. Onların evində qalırdı. Tahir Kərimli beygiriyyət, namussuz, oradan barbar bağırırsan, ağzın köpüklənə ki, İlhamın alternativi yoxdur. İlhamın alternativi buna görə yox ki, İlham Əliyev büyünlərim sizə, sənə, desə ki, qızını, arvadını gətir hərəmxanama, sən aparacaqsan, çünki sən qeyrətsiz, namussuzsan, beygiriyyətsən, sən də orada oturan 125 deputatların hamısı da, başda Qudrət Həsənqulu olmaqdır. İsmaildə məhkəmə işləyəndə Ağsəlim də demək taksi şoferi bir uşaq taksinin qabağına çıxıb dünyasını dəyişmişdi. Sən orada məhkəmə işləyəndə pul almaq xatirinə 3 dəfə 5 yaşında uşağın qəbrini ekzqomasiya etdin və Ağsəlim dayıdan küllü miqlarda pul aldın. Səni kimi beygiriyyəti, səni kimi namussuzları biz deyəndə xalq dövründə gətirib Ali Məhkəməyə sədir qoyurdular. Bu nə danışıqdır, dünənlərim, ağzı köpüklənə gənə də başlamışsan, sürətin qabağından doğuşan kimi qaçanlar, mən istəmirəm səni təhqir etmək, səni davoyunu təhqir etdim. Bəyəm Azərbaycanda qiyamı sürət Seynov edib bir şərəf və ləyəqətsiz. Azərbaycanda qiyamı Şerbak, Rus İmperiyası, Fars İmperiyası və Heydər Əliyev etmişdir. Sadəcə olaraq orada sürət Seynov belə deyə bir peşkar rolu oynamışdı. Sürət Seynov güya ordu komandanında işləyirdi və ordun onun əli ilə. Sürət Seynov kimdir və səsi niyə çıxmır? 7 il Heydər Əliyev, bir Heydər Əliyevə hörmətim onda qalxdı. 7 il onu apardı, Adinoskada yatırdı və çıxartdı. Öləndən sonra dombaqdı qabağında. Apardı İlham Əliyev, dombaqdı və İlham Əliyevə təşəkkürümü bildirirəm ki, atasının da heyfini aldı, dombaqdı, orada ağlattı Sürət Seynov. Və sən də haradadır Sürət Seynov? Bəli, biz demokratik cəmiyyət qurmaq istəyirdik 1992-ci ildə. Rusiya imkan vermədi. Ay şərəf və ləyəqətsizlər, ay İlham Əliyevlər, ay Tahir Kərimlilər, ay Qudrət Həsənqullar. Rusiya imkan vermədi biz o demokratik cəmiyyəti qurmağa. Torpağımızın yarısını işğal etdilər və Əbülfəz Elçibəy Rus İmperiyasının danışığa getmək istəmirdi. Əbülfəz Elçibəyin belə deyək, Heydər Əliyevi dəvət etməsinin Bakıya bir səbəbi var idi ki, hakimiyyəti onunla bölüşsün, çünki əl çəkmirdi. Ancaq Edik, Şamiyanın başçı oğlu Edik Məmmədov, Ehtibar Məmmədov, o şərəfsiz Neymət, o Şadman şərəfsiz, Fuad Ələsgərov şərəfsiz, digərləri, Sürət Seynov şərəfsiz, belə deyək, birləşib demokratik hakimiyyəti Azərbaycanda 1920-ci ildə olduğu kimi Azərbaycanda xalq hakimiyyətini devirdiniz və hakimiyyətə quldurlar, Yezidi kürdləri və antimillilər gəldi. Bugün millətin qanını içirlər. Biz elə belə yox. Mənim nəyimə lazım idi, prokurorluqda işləyirdim. Varım da, dövlətim də, evim də, baxçam da,
prokurorluktan sonra istifa verenden sonra hüquq müdafiəsi, vəkil işləyirdim. Ayda 1000 euro, 1000 dollar təkcə maaş pensiya alırdım. Ayda 7-8 min qazancım olurdu qanunu. 10 mindən çox pul nəvazib qazanırdım. Evim də özümdə idi. Atamdan qalma bağım da özümdə idi, atamdan qalma ev də məndə idi. Qardaşlarımın bacım uşaqları da işləyirdi. Mübarizədə hər şey itirdim, amma Tahir Kərimli kimi şərəfsiz, gözü ilə görən oğraş kimi 22 ildən sonra durub İlham Əliyevi tərifləmədim və tərifləməyəcəm də. O mənim canımı alsa, nəslimi belə qırsa, mən ondan heç vaxt üzr istəmərəm. Bu şərəfsizlik olar, ləyaqətsizlik olardı. İlham Əliyev kimdir? Haranın bir diriyyətidir, namussuzudur? Bu adam ailəsini idarə edə bilmir. Kim idarə edəcəkdir? Tahir Kərimli kimiləri dinməz. Qudrət Həsənqullardır, Çingiz Gəliyevlərdir. Bəli, Əbülfəz bəy, belə deyək, demokratik cəmiyyət qurmaq istəyirdi. Və Əbülfəz Elçi bəyin ətrafı, o cümlədən İsa Qəmbər də, digər də hakimiyyətdə olanlar, Dönənlərim mənə yazırlar ki, Pənam Hüseynovu, Rauf Arifoğlu'nun avtobusda bircə şəkillərini çəkdiriblər ki, güya xalq inansın ki, Pənah bəy Rauf Arifoğlu'nun avtobusda gedirlər. Mənim Pənah bəyə, lap belə deyək, satılsa da böyük hörmətim var. O insan yaxşı insandır, neynəsin, onu da sındırdılar. Amma mən o sındırılanlara deyirəm, dilinizi dinməz yerə qoyun, bizim mübarizəmiz davam edir. Və Sürət Hüseynovu da, İlham Əliyevi də o azadlıq meydanında asılmağını sən görəcəksən, Tahir Kərimli, şərəf və ləyaqətsiz, beyqiriyyətsən sən, namussuzsan sən, yazırsan ki, məni hər yerdə söylürlər, bəli, bacın oğlu şəhid oldu müharibədə, nəyin şəhid oldu? Şəhid oldu ki, Heydər Əliyev mi gəlsin? Milli Məclis ağzın köpüklənirdi, Heydər Əliyev gəl sözümü at, öldürəcəm, intihar edəcəm. Ey mənim millətim, ey mənim millətim, yazıq millətim. Və mən ona görə tərəfdarıyam ki, hakimiyyət dəyişikliyi olandan sonra bu adlarını sadaladıqların və yüzlərlə helənçiklərin fiziki cəhətdən məhv etmək lazımdır ki, Azərbaycanda normal bir cəmiyyət quraq. Paylaşın mənim çıxışımı, paylaşın, qoy hamı qulaq asın və mənim kim baxıbsa Milli Məclisdən sözümü Tahir Kərimliyə çatdırın. Sən Ağa Səlim dayının Talistanda başına oynatırdın Sovet hökumətinin dövründə dedim. 3 dəfə uşağı ekskumasiyayı 5 yaşında uşağın meydin çıxartdırdın ki, pul qazanasan. Bəli. Və biz qura bilmədik o dövləti. Və biz o hakimiyyəti, sözsüz ki, mən hakimiyyətdə deyildim, müstəntiq idim. Nə hakimiyyət? Mən xalq hakimiyyətindən gedir, qura bilmirdilər. Çünki yenə də deyirəm, ediklər, Şamiyanın batısı uşağı edik, Məmmədovlar, etibarlar, nə bilim, neymətlər, sürətlər, mürətlər, tıvarlar da olmuşdur. Və Heydər Əliyevin, mən sizə açığı deyirəm birinci dəfə həyatında, Heydər Əliyevin bir işi xoşuma gəldi ki, o bu şərəfsizlərin hamısını məhv etdi. Ancaq dərd burasındadır ki, bir misal var, deyir, meşədə, Üç qulaqlıları kəsirlər. Hamı qaçır, doğuşana deyirlər ki, doğuşan, sən ne qaçır, sənin iki qulağın var deyib kəsib, sonra sayırlar. Bax, Heydər Əliyev də elə etdi. Həmi beyqiriyyətləri, həmi namussuzları, həmi yalancıları, həmi vətən xainlərini, həmi beyqiriyyətləri məhv etdi onunla bərabər. Şahmərdən kimi olanlarımızı, Omon kimi olanlarımızı, milli qəhrəman uşaqlarımızı, partizan dəstəsini, hamısını məhv etdi. Çünki Heydər Əliyevə pul lazım idi. Heydər Əliyevə var dövlət lazım idi. Onlar bizdən deyil. Onlar asimilasiya olmuş bir qrup Yezidi Kürdləridir. Və Tahir Kərimli sən, adın Şirvanlıdır, güya axsırsan sən. Sən Şirvanlı deyilsən, nəslinə geçsək, sənin axırın gedib ya üzr istəyən Yezidi Kürdlərinə, ya asimilasiya olmuş ərəblərə gedib çıxacaqdır. Sən bizdən deyilsən. Millətin isə bu günlərin yüz minlərlə oğlu hazır dərinə silah alıb, Heydərizmə qarşı mübarizəyə sadəcə buna tarixi mümbit şərait yaramayıb. Tarixi mümbit şərait yaramayanda hamısını biz, hamısını qanunu yoluna cəzalandırıb məhv edəcəyik. Sağ olun, paylaşın və like edin ki, qoyun mənim bu çıxışımı milyonlarla insanlar baxsın. Sağ olun.